Şabran rayonunda meşə massivi yanır. Report xəbər verir ki, hadisə rayonun Ağalıq kəndində baş verib. Belə ki, kənd sakinləri biçilmiş taxıl sahələrinə od vurublar. Daha sonra yanğının miqyası genişlənərək ətraf ərazilərdə yayılıb. Meşə massivinə düşən yanğın yaxınlıqda olan kənd üçün bir sıra təhlükə yaratmaqdadır. Yanğının söndürülməsi üçün əraziyə Faşenin Şabran dövlət yanğından mühafizə hissəsinin və ətraf rayonların avtomobili və canlı qüvvəsi cəlb olunub. Faktla bağlı araşdırma aparılır.